Virusa yoluxma halları azalmadı. Reanimasiyalarda xəstə sayı artdığı üçün yenidən ciddi addımlar atılır. Artıq ölkədə sərt karantin rejiminin tətbiqinə başlanılıb. SMS icazə ilə bağlı sistem yenidən aktivləşdirilir. Fəaliyyət sahəsinə icazə verilən qurum və təşkilatlarda çalışan şəxslər xidməti vəsiqə əsasında eyni zamanda icazə EGOVAS portalından icazə almaqla hərəkət edə biləcəklər. Portaldan icazənin alınması üçün qurum və təşkilatların möhür səlahiyyətli şəxsləri müəyyən edilmiş əməkdaşları barədə məlumatları portala daxil edə bilərlər artıq. Eyni zamanda vətəndaşlar olduqları yeri tərk etmək üçün 81-03 qısa nömrəsinə SMS göndərməlidirlər. Həmçinin açıq havada vaxtın keçirilməsi ilə əlaqədar yaşayış yerini və olduğu yeri tərk etmək üçün 3 saat müddətinə gündə bir dəfə verilir və yenə də həyat və sağlamlığa bilavasitə təhlükəli vəziyyət yarandıqda yaşayış yerini tərk etmək üçün SMS icazənin alınması tələb olunmur. Yaxın qohumunun dəfnində iştirak edən vətəndaşlar Daxili İşlər Nazirliyinin 102 xidməti vasitəsilə icazə almalıdırlar. Məhkəməyə və ya hüquq mühafizə orqanlarına çağırılan şəxslər SMS göndərilmədən yaşayış yerini tərk edirlər. Baş infeksionist Təyyar Eyvazov deyir ki, qaydaların sərtləşdirilməsi yenidən SMS icazələrin tətbiqi yoluxma sayının azalmasına kömək edəcək. Bu qərarlar ümumiyyətlə hamısı ona xidmət edir ki, insanlar arasında təmasların sayı azalsın. Yəni, təkcə bu qərar deyil, yəni bu son qərar deyil, ondan qabaq qəbul olunmuş qərarlar da buna xidmət edir. İnsanlar arasında təmasların sayı azaldıqca yoluxma hallarının sayı təbii ki, proporsional olaraq azalır. Yəni, bu tədbirlər, yəni əgər biz mart ayından nəzər yetirsək, görərik ki, bəli, bu sərtləşmə tədbirlərinə gedəndən sonra, müəyyən vaxtdan sonra təbii ki, yoluxma sayı azalmışdır və yəni karantin qaydaları, sərt qaydaları belə deyək, effektiv olmuşdur. Mütəxəssislərin də qeyd etdiyi kimi virusla ən yaxşı mübarizə təsir gücünü azaldacaq tədbir özümüzü və ətrafımızı qorumaqdan başlayır. Kütləvi vaksinasiyaya qədər hər kəs tələb olunan qaydalara ciddi əməl etməlidir. Zəruri olmadığı halda evdən çıxmamaq məsləhətdir. Nərgiz Ərəstunqızı, Cavid Şərifov, Telesəhər.